Sevər, yaxın zamanda Hindistanda səyahətdə olmusan. Bu səyahətlə bağlı sənə bir neçə sualım olacaq. Hindistanda ən sevdiyin nə oldu? Aqra qalası, Moğolların tikdiyi Aqra qalası. Bəs ən təəccübləndiyin? Küçə yeməkləri Niyə? çox belə fərqli idi. Yaxşı, növbəti sual. Bir də gedərsənmi? Gedərəm. Çünki çox çox maraqlı, çox fərqli, kolorit ölkədir. Qayıdaq ikinci sualın cavabına. Ən sevdiyin küçə ləzzəti nə oldu? Momo adlandırılır. Bir növ xəngəl yeməyidir. Ona görə də bizə yaxındır deyə. Və ən son sual. İnsanlara səyahətlə bağlı tövsiyən nədir? Deməli, Bulkart kredit kartı ilə azal.az saytından və yaxud Azal mobil tətbiqindən istədiyiniz istiqamətə bilet ala bilərsiniz və həmçinin bu bilet xərcini 3 aya bölüb faizsiz ödəyə bilərsiniz. Bu arada Bulkart kreditdə 30 min manatadək kredit limiti var. Elə indi girib onlayn sifariş edə bilərsiniz.